Dünən Türkiyədə baş verən qəzada 2 Azərbaycanlı həyatını itirib. Unikal xəbər verir ki, bu barədə Azərbaycanın Türkiyədəki səfirliyindən məlumat verilib. Qeyd edilib ki, Qarsın Sarıqamış qəsəbəsində baş verən faciəvi avtobus qəzası zamanı 4 nəfər ölüb. Onlardan ikisi Azərbaycan vətəndaşıdır. Dekabrın 18-də Iğdır-Ankara ekspedisiyasına həyata keçirən sərnişin avtobusu güclü qar və duman olan Qars-Ərzurum avtomobil yolunda aşıb.